Son yaşananlar distant ali təhsilin bir ehtiyaca çevrildiyini göstərdi. Global müzakirələrə qoşulmaq yeni ali təhsil modelinə müvafiq tövbələr vermək üçün bu alternativsiz modeldir. Azərbaycan Dövlət İqtisadı Universiteti də bu istiqamətdə addımlar atmaqdadır. Bu ildən itibarən İqtisad Universitetində hər il keçirilməsi nəzərdə tutulan distant təhsillə bağlı ilk onlayn forma start verilib. Formda dünyanın aparıcı ali təhsil müəssisələrində fəaliyyət göstərən Azərbaycanlı alimlərimiz distant təhsillə bağlı öz dəyərli mülahizələrini bölüşüblər. Distant təhsil, təhsil sistemini müflisləşməkdən, iflas olmaqdan xilas edən bir təhsil sistemi kimi hamı tərəfindən qəbul edildi. Hazırda qarşıda duran əsas məsələ distant təhsilin yarada biləcəyi imkanlardan bəhrələnmək və yarada biləcəyi problemləri minima endirmək üçün ciddi müzakirələrə başlamaq və zəruri tədbirlər görmək. Pandemiya